Ağlama, ağlama, ağlama. Ağlama neyneş bu gəmdəm, bağ səbrin solmasın. Bacı bacı qət ələnmiş bir bədəndən intizarı. اللهم لا تجعل مصيبتنا في ديننا ولا تجعل الدنيا أكبر همنا ولا تسلط علينا من لا يرحمنا. محمد و آل محمد بر محمدی صلوات سشردش. Bildiyimiz kimi bugün cümə günüdür. Hədislərdə varmış Əl-Cümuatu Seyyidül-Əyyam. Cümə həftə günlərinin ağasıdır. Günəşin üzərinə düşdüyü ən bərəkətli, ən xeyirli həftə günləri içərisində ən xeyir və bərəkətlisi məhz bu gündür, cümə günüdür. Və bugün bir gündür ki, İntizarında olduğumuz zamana imamı, amız imamı zaman Cəlallahu Teala zuhurahu şərifin gəliş günüdür. Bir gündür ki, yer üzərini biz bütün haqsızlıq, ədalətsizlik, zülm, fəsad bürüdüyü bir zamanda ağamızın gəlişi ilə haqsızlıq aradan gedib, haqqın bərpa olacağı, ədalətsizliyin aradan gedib, ədalətin bərpa olacağı və zülmün, fəsadın yer üzərindən kəsiləcək bir günüdür. Allahdan diləyək, Allah bizə o qədər ömür versin ki, ağamızın zuhurunu görək. Ya əməlimizdə bizə, özümüzlə özümüzə yardımcı olaq ki, Ağanın zuhurundan öncə dünyamızı dəyişmiş olsaq, ağanın zuhur vaxtı həzrətin yavərlərindən, onun köməkçilərindən olaq inşallah. Bildiyimiz kimi artıq səfər ayını yaşamaqdayıq. Kərbəla əsirlərinin artıq viranədən hərəkət edib, Mədiniyə və Kərbəlaya doğru hərəkət edən vaxtlarıdır. Bu günlər bir gündür ki, İmam Hüseyn əleyhissalamın o üç yaşlı balası, o nazlı balası Rüqəyyənin şəhadət günləridir. Tarixi şəhadət günü etibarilə dünən elə bu gündə xanımın, o üç yaşlı balanın əzalı, qəmli, qüssəli, Vəfat şəhadət günü olduğundan biz bu qəmli, hüzünlü cümə bütün əhl-i beyt sevərlərə, siz əzizlərimizə, doğmalarımıza və başlıca zəmanə imami, ağamız imam-ı zəmanə Cəlallahu Teala zuhurəhu şərifə hüzünlü, kədərli təsliyyət diləyirik. Allahdan diləyək o üç yaşlı balanın Allah dünyada Qəbrinin ziyarətini, öqbada şifaətini bu cəmə ümumən ümmətə nəsib etsin inşallah. İnşallah elə sonda xanım Rüqəyyə salamullahi əleyhanın şəhadətinə, zikr-müsibətinə işarət edəcək. Amma ondan öncə bu duanı istədim. Ərəbi yadımızda olsa ərəbi qalsın. Əgər ərəbi yadımızda qalmasa, Elə öz dilimizdə də tərcüməsini yadında saxlasın, hər zaman elə qərar ver öz duandan biri olsun. Dua edərkən bu sözləridir ki, Allahümme la təcəl musibətəna fi dininə. Ey bizim Allahımız, mənim qəm, qüssə, kədər müsibətimi dinimdə qərar vermə. Yəni, qəm, qüssə çəkəcəyim yerim dinim olmasın. وَلَا تَجْعَلِ الدُّنْيَا أَكْبَرَ حَمِّنَا Və dünyanı mənim ən çox məşğul olacaq
yerim qərar vermə. Yəni dünya işləri məni axirət işlərindən daha çox məşğul eləməsin. Və la tusallit aleynə mən la yərhamna. Bir də Rəbbimiz, üçüncü duamız budur ki, bizə rəhm eləməyən, bizə keçəcək eləməyənləri bizə müsəllət eləmə. Bizim üzərimizdə hökm sahibləri, qərar sahibləri qərar vermə. Bu üçü də çox mühüm duadır. Əgər biz baxmış olsaq, ilk öncə duanın birinci bəndinə, əgər dərindən biz mülahizə etmiş olsaq, doğrudan da biz dinimizdə müsibət deyik. Dinimizdə müsibət deyik. İlk öncə özümüz, öz nəfsani hisslərimizi nəzərə almalıyıq və baxıb görsək, o nəfs bizim başımıza nələr gətirmiş. Hətta dualarda var, məsumların dilindəndir münacatı 15 ki, o münacatlardadır. Allahümme inna nəşku ileykə nəfsəm bissu'i əmmarətən. Allah, biz sənə o nəfsimizdən şikayət edirik ki, bizi pisliyə vadar eləyir. Və iləl xatiyyəti mübadirətən, xəta və nöqsanlara yol verməyə və bin maasikə muliə və bizi sənə günah eləməyə hazırlayır. Həqiqətdə bizim öz nəfsimiz nəticəsində bunlar bizim başımıza gəlir. Amma doğrudan da düşünmüş olsaq ki, Övliyaullah, Övsiyaullah da bəşər olublar, bəni Adəm olublar. Onlarda da bizdə olan hisslər, həvəslər, iradələr olub. Amma onlar nəfslərinə hakim olma nəticəsində Övliyaullah, Övsiyaullah məqamına, o Qur'an-ı Kerimdə Allah ki buyurur, məqam-ı məhmud, bəyənilmiş bir məqam, onlar nəfsani hisslərinə hakim olma nəticəsində gəlib o yerlərə çatıblar. Onlar da dünyanın imtihanlarını görüblər və sınaqlarını yaşayıblar. Amma sonda biz bunu bilək ki, biz özümüz özümüzü aldada bilərik. Amma Allah və mələklər ki, bizim etdiyimiz əməllərə, danışdığımız sözlərə şahiddilər, biz Allah və mələkləri həqiqətdə aldada bilmərik. Biz bir-birimizdən nələrisə gizlədə bilərik. Amma Allah nə buyurur? Ənə aqrabu ileykum min hablil varid. Mən sizə sizin o şah damarınızdan belə yaxıram. Allah buyurur, mən sizin qəlblərinizdən, fikirlərinizdən belə keçənlərdən agaham. Hamımız bilirik ki, bizim qabaqda bir səfərimiz var. Ahirət səfərimiz. Biz bəzən bu sözləri hətta ibadətdə, itaətdə olanlara da deyirik. Bilirsən mi niyə? Allah Qur'an-ı Kerimdə buyurur ki, sən ki ibadət edirsən, elə bilirsən imtahandan uzaqlaşırsan. Yəni sınaqdan mı qurtardın mı? Xeyr. Bəzən elə insan ibadət və itaətdə olanda nəfsani sınaqları daha çox olur və artıq olur. Amma bu səfərlərin hər birinin özünə görə öz çətinliyi vardır. Can vermə mərhələsindən qəbri, bərzəxi ta axirəcən düşün. Bunların hər birinin bizdən sorğu sualı var. Biz özümüz özümüzə sual verək. Hardayıq? Doğrudan da Allahın rəhmətinə qovuşan insanlarıq, yoxsa Allah görə-görə, baxa-baxa, eşidə-eşidə Allahın əmrlərini pozan insanlardanıq. Hətta Peyğəmbərimizə ki, Qur'an-ı Kerimdə ayədir ki, Allah buyurdu, İnnəkə məyyit, ya Peyğəmbər sən də öləcəksən. Ağa Rəsulullah bu ayə nazil olanda yazırlar, bir il Həzrətin dünyasını dəyişməzdən öncə bu ayə nazil olmuşdu. Həzrət
ağlayardı. Peyğəmbər idi, əfzəli kainat, əşrəfi məxluqat idi. Halbuki Peyğəmbərin günahı yox, məsum idi. Allah Qur'an-ı Kerim'de açıq-aşkar məsum olmasına, ismət sahibi olmasına ayələrdə vurğulayıb. Amma onunla belə yenə ahirət səfərini düşünərək, qiyamət ayələrini Ağa Rəsulullah oxuyanda bədəni lərziyə gələrdi, titriyərdi. Amma istəyirəm, mən elə özümə və siz əzizlərimə bu sözü deyəm. Əgər qiyamət səhnəsini Peyğəmbər, o şəxsiyyət ki, Allah buyurur, əgər səni yaratmasaydım, heç nə yaratmazdım, onu düşünüb bədəni lərziyə gəlirsə, biz öz haqqımızda düşünək, öz əməllərimiz haqqında. Eşitmisən İmam Həsən Əsgəri, İmam Həsənin Müstəbanın qiyaməti yadına salıb ağlaması, o şəxsiyyət ki, 3 dəfə Allah yolunda malını sıfırlamışdı. 25 dəfə Allah yolunda Allahın evi Kəbəni ziyarət eləməyə piyada müşərrəf olmuşdu. Bunların hamısını nəzərə almış olsaq, biz baxıb görərik ki, Allah doğrudan bizə qiymət verib, dəyər verib. Bax ki, mükəlləf olana qədər, oğlan 15, xanım 9 yaşa gələnə qədər Rufi Əl-Qələm hədisi var, qələm götürülüb. Allah sən mənə günah yazmayıb. Günah iş görsək də belə, mükəlləf olmadığımıza görə günah hesablamayıb. Allah bizi yoxluq aləmindən varlığa gətirib. Ana bətnində olarkən əgər hava daxil olsaydı, hava olsaydı ölərdik. Amma dünyaya gətirir, havasızlıq olanda ölürük. Bir halda ki, ana bətnində qidalandıq, dünyaya gəldik. Ana sinəsində bizim qidalanmağımız üçün süd nemət olaraq xəlq etdi. Yayda sərin, qışdasa isti. Allahın o qüdrəti iləndir. Ana sinəsində hansı cihazı Allah yerləşdirmiş ki, yayda süd sərin olar, qışda isti olar. Allah biz bəndəni sağlam şəkildə böyütsün və yaşatsın deyə bizim üçün həqiqətdə onu etmiş. Bütün meyvələri vaxtı-vaxtında bizə vermiş. Amma elə ki, biz bunların hamısını bildik, Allah bizi yoxluqdan var edib, bunları bizim üçün edib, artıq düşünərkən, dərk edərkən, həmin gündən başlayırıq Allahımıza günah etməyə. Əlbət, günah günahdır, fərq eləməz. Yalan yalandır, namaz qılan da yalan danışsa günahdır, başqası da. Amma gərək biz dinimizi bir cür yaşadaq ki, dində olmayanlar sənə mənə baxsın, dinə gəlsin. Amma namaz qıla qıla yenə səni yalancı, məsələn, filan kəs deyirlər. Yalancı, məsələn, o ziyarətdə olan da mən o ziyarətin hörmətini o ifadə ilə tutuşduraraq, hörmətini aradan aparmaq istəmirəm. Deyirlərsə, yenə qüsur sənin özünə qayıdır. Gərək, İmam Hüseyn əleyhissalam buyurur, dini gərək elə yaşadasız ki, dinə gəlmək istəyən baxsın, əgər din budursa, mən niyə bu dində yoxam? Elə yaşatmayın, gəlmək istəyən həvəsində idi səni görə, deyə əgər din budursa, mən belə din istəmirəm. Odur ki, bu məsələlər çox mühümmüdür. Bir baxaq görək, biz hansı mərhələdəyik, hansı məqama çatmışıq. Halbuki, İmam Hüseyn əleyhissalamın yavərləri, onun dostları, o səhabələr ki, dünyada nə Bədr, nə Ühüd, Siffin, heç bir savaş və cihad vuruşda İmam Hüseyn əleyhissalamın yavərləri kimi yavərlər olmayıb. Onun aşıq dostları kimi dostlar olmayıb. Bilirsinizmi niyə? Çünki İmam Hüseyn əleyhissalam olaraq buyurdu ki, mən sizin boynunuzdan imamlıq haqqımı götürürəm. O haqqı imam ki var ki sizin boynunuzda, əgər müdafiə eləməsəz,
qiyamət günü cavab deyirsiniz, mən o haqqı sizin boynunuzdan götürürəm. Amma könüllü olaraq onlar getmədi. Mən bir neçəsinin işarəsini edəm və sonda gələm xanım Rüqəyyə salamullahi əleyhanın zikr müsibətini qeyd edəm. Doğrudan da müqayisə eləyəndə, baxanda biz də deyirik aşığı İmam Hüseynik, onlar da. Amma dünya həqiqətdə bizim başımızı qatır. Dünya bizim işləri ilə, gözəllikləri ilə bizim başımızı qatır. Biz nə həqiqi aşiq, nə həqiqi ilahi bəndə olmaq üçün vaxt ayırırıq. Baxmış olsaq, vaxtımızın çoxu elə dünyaya gedir. Çoxu dünyaya gedir. Görsən elə ibadətdə olan da, bütün işlərində rahat aram, amma namaza gələndə tələm tələsi, birin elə güclə qılır, ikincisində məsələn durur, heç cəmaatla çatdıra bilmir. Yəni, dünyaya görə hətta namazlarımızı belə tələm tələsi. Biraz məsələn, dünya güzəranlığı çətin olanda, namazlar vaxtı vaxtında, müstəhəbbatı ilə, səzdə uzun, qunut, rükü, dünya iş biraz da çoxalanda, görsən hələ müstəhəbbat xalsın vacibatı heç bəşər icra eləmir. Məsələn, o iş var deyə bunu ona tez çatdırım, bunu ardıcə başqa işi görüm, görsən elə gözü görə-görə özü də namazlarını qəzaya verir. Yəni, dünyaya görə biz bunu eləyirik həqiqətdə. O şəxsiyyətlərdən biri Peyğəmbərin müjdəsi ilə İmam Hüseyn əleyhissalamın qarşısında şəhid olan şəxsiyyətlərdən biri Züheyr idi. Züheyr təzə hidayətə qovuşmuşdu və az yaşlı körpə vaxtından belə İmam Hüseyn əleyhissalamla oynayarmışlar bir yerdə. Bir gün Peyğəmbər səhabələri ilə yolla keçirdi, gördü İmam Hüseyn əleyhissalamla bu Züheyr oynayır. Həzrət yaxınlaşdı bir atifə ilə, bir məhəbbətlə, bir mehribanlıqla. Züheyri öpdü, hələ balaca uşaqdı, öpdü və soruşdular səhabələr ki, ya Rasulallah, bu uşaq kimdir? Həzrət buyurdu ki, bu uşaq mənim övladım, mənim nəvəm, ciyər param olan Hüseyni çox istəyir. Və bir gün onlar İmam Hüseyn əleyhissalamın bu dostlarından olar. Və mən şahidi olmuşam, görmüşəm ki, İmam Hüseyn əleyhissalamla, hələ az yaşlı uşaqdılar, bir yerdə oynayanda Züheyr İmam Hüseyn əleyhissalamın əyək qoyduğu yerə üzünü qoyar və həmin o qədəmini, əyəqini qoyduğu yerdən öpər. Və bu səbəb olar ki, bir gün Kərbəla günü, Aşurada, Kərbəla səhrasında Aşurada Züheyr imamın qarşısında, imamın rikabında şəhid olanlardan olar. Hətta Peyğəmbərimiz buyurur, bunu mənə Cənab-ı Cəbrəil xəbər verib bu hadisəni. Bir zaman idi İmam Hüseyn əleyhissalam üzünü tutdu, dedi ki, bunların, bu namərdlərin, zalimların sizin heç biri ilə işi yox. Bunların işi mənlədir. Mən imamət haqqımı sizin boynunuzdan götürürəm. Bureyr və Züheyr həmin yerdə iştirak eləyirdi həzrətin bu sözünü deyəndə. Züheyr durur əyğa, ərz eləyir ki, yəbnə Rəsulillah. Ey Peyğəmbərin balası, dünya artıq səndən üz çevirib və əgər bütün dünyanı mənə verələr, and ola bizi yaradan varlığa, biləm ki, mən və büsbütün dünya tək tənha qalacaq. Mən və dünya, məndən başqa bu dünya heç kimə qalmayacaq. Mən sənin qarşında seçim edərəm, nəinki tək qalıb bütün dünyaya sahib olmağı.
Bu qədər sən mənə əzizsən, doğmasan. Bureyr qalxır ayağa, buyurur Yəbnə Rəsulillah. Bu nə söz? Xəyal edirsən, belə düşünürsən, güman edirsən ki, biz səni çətin gündə tək tənha qoyaq. And ola bizi yaradan varlığa, Allah mənə 1000 dəfə can verə, hər dəfəsində biləm, sənin qarşında öləm, razıyam, 1000 dəfə öləm, sənin qarşında diriləm, yenə can verəm. Odur ki, bunlar belə şəxsiyyətlər idi. O şəxsiyyətlər idi ki, doğrudan da canları ilə İmam Hüseyn əleyhissalama özlərini qurban verdilər. Doğrudan Kərbəla səhnəsi çox ağır səhnədir. Hətta ravi deyir, mən özüm şahidi oldum. Ravi deyir ki, İmam əleyhissalam bütün yar ənsarını əlindən vermişdi. Daha Bəni Haşimdən əlinə qılınc alıb vuruşa bilən bir nəfər qalmamışdı. İmam Zeynül Abidin idi ki, bimar ağı idi ki, artıq savaş, vuruş imkanı yox idi. Ravi buyurur, imamın ətrafında əksər min ərbəinə, 40-dan artıq az yaşlı uşaq var idi. 40-dan artıq az yaşlı uşaq var idi, qalmışdılar. Ataları qətlə yetirilən, əmləri ta o səhabələrdən, imamın ətrafında olanlardan 40-dan artıq uşaq vardı. Deyir, bir səhnənin şahidi oldum, doğrudan da insanın qəlbini kəbab edir, yandırır bu səhnələr. İmam səslənir, həlmin nasirin yansuruni, varmı sizin aranızdan bir nəfər mənə yardım edə, mənə kömək eləyə, mənim tərəfimdə? Çox ağır müsibətdir. Zəmanə imamı üst tutə ümmətə, amma ümmət əlinə qılıncala hazır ola zəmanə imamını doğramağa. Çox ağır səhnədir. Və imam istəyir, onların boynunda hüccəti tamamlasın ki, qiyamət günü hesab məhkəməsində, məhkəmədə imam onlardan nüsrət istəyir, kömək istəyir, amma onlar kömək etmir. Ravi deyir, gördüm, bir balaca uşaq, ta neçə yaş var yazmayıblar tarixdə. Belinə qılınc vurub, amma qılınc yerlə sürünür. İmam ki, həlmin nasirin yansurunu deyir, varmı sizin aranızda mənə kömək eləyən? Gördüm o balaca uşaq qılınc yerlə sür. Məlum olan budur ki, boyu o qədər, yaşı o qədər azdır, balacadır ki, artıq qılınc yerlə sürünür. İmam bunu görəndə buyurdu, ya vələdi ilə eyn təsəb, balam, oğlum, hara belə gedirsən? Buyurdu ki, sən səslənirsən həlmin nasirin yansuruni, varmı aranızda sizə kömək eləyən? Mən gəlmişəm sənə kömək edəm. Az yaşlı bir uşaq. İmam soruşur ki, kim səni bura yolladı? Tarixdə var, xaracə vələdun qutilə əbuhu fil marəkə. Bir uşaq ki, xeymələrdən çıxırdı, atası mərəkədə, meydanda şəhid olmuşdu. Atası şəhid olub imamın qabağında. İmam səslənir, həlmin nasirin yansuruni, sizin aranızdan mənə bir kömək eləyən varmı? Uşağın cavabına bax, imam soruşur, səni kim yollayıb bura? Cavab verir ki, ummi amaratni bezalik. Anam mənə əmr elədi ki, zəmanə imamı kömək istəyir, yardım istəyir. Sən yaxınlaş denən hələ qurbanların qutarmayıb. Mən də gəlmişəm sənin qarşında vuruşam, savaşam. Hansı uşağın halına baxırsan, doğrudan insanı. Ərəblərdə belə bir adət vardı. O zaman əgər bir körpənin üstünə gələrdin, ya böyükün üstünə gələrdin,
Əlini əgər iki əlini də başına qoyardı, təslim olardı, yəni daha mənim sizlə işim yoxdur, sizin də məndən işiniz olmasın. İmam göstəriş verirdi ki, məni şəhadətə yetirəndən sonra xeymələrə hücum eləyəndə qarət üçün, qaçanda əlizi başıza qoyun, bəlkə bu namərdlər sizə rəhm eləyələr. Bəlkə bu namərdlər sizə rəhm eləyələr. O səhnələrdən biri, ağır səhnələrdən biri, o 3 yaşlı balanın da şəhadət günüdür deyə zikr-i müsibətin sonun. Amma əzizlər, o namərd, o zalim küfəlilər, o İmam Hüseyn əleyhissalam ki, vəsiyyət eləmişdi, aleykünnə bil fərar, elə ki, gördüz, atlar xeymələrə hücum eləyir, əllərizi başıza qoyub qaçasız. O 3 yaşlı balalar belə, körpə balalar əllərini başlarına qoyub qaçarkən o zalimlərin onlara nəvazişi qırmancla onları vurmaq oldu. Onların döymək onların cavabı oldu. Amma o ağır səhnələrdən biri o səhnə idi ki, o 3 yaşlı bala atası nizədə, baş nizədə gözünün qabağında İmam-ı Zeynül Abidin əleyhissalam buyurur Ağa İmam-ı Zəman eyni imamın ifadəsidir deyə cəsarət də olsa üzr istərəm Həzrət buyurur Rəbətunə kəlğənaim Bizi bir-birimizə o heyvanatı necə bir-birinə bağlayarlar qoyunu, inəyi bizi bir-birimizə o cür bağlamışdılar Hətta o zəncirlə bir-birinə bağlı halda məlun Yəzidin sarayında imam buyurdu ki, Yəzid, əgər Peyğəmbər Cəddim Rəsulullah bizi bu halda görsəydi, özü bizim bu zəncirlərimizi açardı. Kaş, öləydim, amma bu halə düşməydim, deyə imam cavab verir. O 3 yaşlı bala hər zaman atasının o kəsik başını nizədə gördükdə, atasın istədikdə o məlunlar qamçıyla xanımı vurardı. O 3 yaşlı balanın artıq qəlbi dolmuşdu. Gecənin bir vəxti oyanır, yuxudan bir para sözlər xanımın dilindən yazıblar. Bir yetiməm 3 yaşında, yox atam, yox qardaşım da. Köhnə məcər var başımda, şimrəlində dəsti giyirəm, həm yetiməm, həm əsirəm. Özü ilə 3 yaşlı bala dərdi dil eləyir, oyanıb, bu gecə mən bağırıqanəm, əkbərimə mehmanəm. Artıq eşidibsiz, bilirsiz, ağlayardı gözündən axan yaş damcılarını xanım barmağı ilə silərdi, yerə Əli Əkbər yazardı. Hər zaman ağlayardı, Əli Əkbər yazardı, o adın üstünə üzünü qoyardı, yuxuya gedərdi. Xanım Zeynəb Səlamullahı Əleyha oyaq idi. Dedi Bibican, bu gecə mən bağrı qanəm, Əkbərimə mehmanəm. Mən qutarram şimrin əlindən, əmmə səndən nicaranəm. Düzdür mən gedirəm, amma səndən nicaranam, Bibi Zeynəb. Bu gecə sən əmmə yatma, Bibi, bu gecə sən yatmayasan. Qəmlərimi yaddan çıxartma. Qoy anam yatsın, o yatma. Xanım Rüqəyyə bir para sözlərlə Bibisi Zeynəbə səslənir. Bibisi Zeynəb buyurur, sinəmə gəl, yat Rüqəyyəm. Az məni ağlat, Rüqəyyəm. Vay sənə nə gəldi, bala, sinəmi qəm dəldi, bala. Yat canım dincəldi, bala. Alır qucağına, nə qədər edir, nəvaziş edir, 3 yaşlı balanı sakit edəmir. O məlun, zalim Yəzid bu 3 yaşlı balanın səsini qəsirdən eşidir və nə istədiyini bildikdə deyir, verin onun kəsilmiş başını atasının ta sakit qala. Onları əlhəmdülillah eşidibsiz, bilibsiz.
üstü örtülü bir təbəxtə gətirirlər 3 yaşlı balıya. Tarix harda görüb 3 yaşlı bala atasını istəyə, amma atasının kəsik başını balıya verələr. Xanım Zeynəb salamullahi aleyha buyurur, gördüm o balanın atanın kəsik başına gücü çatmır, alıb qucağına. Xarabənin bir küncündə görərsən o balaca körpəni, balanı evdə xüsusilə qız uşağına vuranda, incidəndə deyər atam gəlsin atama deyərəm. Axşam evə gələndə görərsən o körpə evdə, əgər ana onu incidibsə, qardaş vurubsa, atıya giləylərini deyər. O yaralı başı bastı qəlbinin başına, bağrına basaraq üzündəki qan, alnındakı daş ki dəymişdi, soruşur ata, hansı günahın üstə vurublar sənə daş, başdan qan axıb atacan. Bir para sözlər, buyurur ata, sənə bir neçə şikayətim var, giləyim var. Ata, bilirsən səndən sonra bizim başımıza nələr gəldi. Ata, səndən sonra bizim xeymələrə od vurdular. Od vuranda ətəyimə də od düşdü. Ata, mən nə vaxt səni istədim, səni istəyəndə məni döydülər, məni vurdular. Xanım Zeynəb buyurur, gördüm bu bala ki, aram olmur. Dedim, yat bala laylay, rüqəyyəm, vay rüqəyyəm, vay rüqəyyəm, məskəni qurbət balam, vay, olmayan rahat balam, vay, can verən viranələrdə xoş günə həsrət balam, vay. İmam Hüseyn əleyhissalamın o körpə balasını o viranədə parça belə, kəfən belə tapmadılar, kəfən edələr. Xanım Zeynəb o 3 yaşlı balanı dəfn edərkən buyurdu, qardaş Hüseyn, məni bağışda, sənin əmanət və sahib çıxanmadım. Çünki Aşura günü İmam Hüseyn əleyhissalam 3 yaşlı balanı, qızını bacısı Zeynəbə əmanət eləmişdi. Səsləndi ki, üzü səmti Kərbəlaya, qardaş Hüseyn, məni bağışla, sənin əmanət və sahib çıxa bilmədim. Odur ki, sual edirlər, bəs xanım Zeynəb ki, əsirlikdən azad olunmuşdu, niyə bəs Mədiniyə qaydandan sonra Şama qayıtdı? Tarix yazarlar yazır, çünki Hüseynin o nazlı balası Əhl-i Beytdən tək tənha idi. Ağlayanı yox idi. Xanım Zeynəb Əbdullahdan xahiş elədi, məni apar ölənə qədər qalım qardaşımın yadigarının yanında. Çünki onun yanında ağlayanı belə yoxdur. Xanım Zeynəb üçün həqiqətdə çox ağır olmuşdu. Bunu deyəm, sözümü tamamlayam. Elə ki, Mədinədən Bəşir gəlir, xəbər verir. Mədiniyə gələndə xanım Zeynəbin öz həyat yoldaşı əmsoğlu Abdullah ibn Cəfər. Elə ki, Mədiniyə gəlir, gəlir əsirlərdən azad olan əsirlərlə görüşməyə, hamısına bir-bir baxır, gəlir dayanır o bimar ağa İmam-ı Zeynul Abidinin yanında. Xanım Zeynəb də bimar ağanın yanında. Xanım Zeynəbi tanımır Abdullah. Ağa İmam-ı Zeynul Abidindən, bimar ağadan soruşur ki, bimarım, səccadım, Zeynəbi də şəhidə elədilər, onu da qətlə yetirdilər. Xanım səslənir, əmim oğlu Abdullah, mən Zeynəbəm, bir gündə 7 qardaşı qətlə yetirən Zeynəbəm. Və səyəhləmüllədi dəzələbu əyyəmun qələbin yan qəlibunə. Əl götürmər idamənündən, ya Mövla, bizlərə etməyincə ruzi cəza, şifa, bir düz ola dilimizdə 10 dəfə, ya Allah, ya Allah, ya Allah, ya Allah. Allahümmə əyyidi dinə və əhləh, vansurul İslamə və əhləh, vəhvəzil Qur'anə və əhləh, وَقْسُلِ الْكُفْرَ وَالنِّفَاقَ وَأَهْلَهِ مُحَمَّدُ آلِ مُحَمَّدَ مُحَمَّدِي سَلَوَاتِ سِكْرِ لَهِ اللَّهُمَّ سَلِّ عَلَى مُحَمَّدٍ
Asire sitam loy loy sesala nanam loy loy balam loy loy gülüm loy loy hami sala gülüm loy loy gülüm loy Ay mənə dürdanə rüqəyyə Ay mənə dürdanə rüqəyyə Döndü ürək qanə rüqəyyə Döndü ürək Səndən ayırdı məni axər Səndən ayırdı məni axər Mənzələ viranə rüqəyyə Mənzələ Asire sitam lay lay Asire sitam lay lay Sesalanam Sesalanam Lay lay Balam lay lay Balam lay lay Gülüm lay lay Gülüm lay lay Balam lay lay Gülüm lay lay Düşme gizli